Məni izləyən hər kəs Allahın salamı olsun. Bu gün mən sizə xatuf və küftə resepi paylaşacağam. Amma fərqli bir küftə resepidir. Tərkibində ətin, ət, unutma, yarım kilo ət, 2 ədəd baş soğan, ət keçən maşından keçirdik. Daha sonra içərisinə bir çay qaşığı duz, bir çay qaşığı istot, 3-də 1 qədər düyü əlavə edirik, yumru düyü əlavə edirik və 2 yemək qaşığı tomat əlavə edərək qarışdırıq ətimizi və içərisinə 1 xörək qaşığı da mən un əlavə etdim. Və qarışdırıq. Qarışdırıqdan sonra yağ soğan edirik və içərisində yağ soğandı, bir ədəd bütöv soğandı, yağdı qızardıq və içərisində çiftçilərimizi atırıq. Biraz sot elədikdən sonra suyunu qıraqdan tökürük ki, çiftçilərimiz dağılmasın deyə lap qıraqdan tökürük suyunu və kartoflarımızı əlavə edərək ağzının qapağını örtüb yarım saatdən sonra götürürük. Bu şəkildə çiftçilərimiz alınır. Siz də bu və digər şəkildə çiftə kişilər əldə etmək istəyirsinizsə, nəzərə çatdım ki, yağ soğanı da üzərinə, deməli, bir yemək qaşığı tomat əlavə etmək lazımdır və bir yemək qaşığı da un əlavə etmək lazımdır ki, qatı şəkildə olsun deyə. Əgər siz də bu şəkildə çiftə kişilər əldə etmək istəyirsinizsə, o zaman kanalıma abunə olun, bəyəni və zil tonu basmağınız kifayətdir. Bu mənim üçün çox önəmlidir. Çiftəcişlər kartofla müxtəlif cür olur. Mən bu dəfəsində bu şəkildə etdim. Mənim Azərbaycanın milli mətbəxinə aid olan çiftə mənim videolarımda var. İstərsəniz oradan da onu da izləyə bilərsiniz. Çox gözəl alınır o da. Baxın, bu şəkildə alınır və siz də edilmiş edin və nuş olsun. Buyurun, necə etmişəm, izləyə bilərsiniz. Nuş olsun. Əvvəlcə qazanma yağımı əlavə etmişəm, gördüyünüz kimi. İndi soğanımı əlavə edəcəm. Bir adet böyük bir soğan doğramışam, indi qızardacam. Soğanımı əlavə etdim qazana. İndi qoyuruq ki, soğanımız qızarsın. Ağzında qapağını örtürük və soğanımız qızarsın. Bu arada mən ətimi üyütmüşəm. Ətin üyütmə hissəsini göstərmədim sizə, çünki mənə gələcə ehtiyacı yoxdur. İçərisində ətin 3-də 1 qədər düyü əlavə etmişəm və içərisində düz əlavə edirəm. Bir çay qaşığı, bir çay qaşığı istot əlavə edirəm. Mən xoşladığım üçün siz də zövqə görə düz istot içərisində əlavə edə bilərsiniz. Daha sonra bir yemək qaşığı da içərisində mən xoşladığım üçün içərisində bir yemək qaşığı da, hətta 2 yemək qaşığı da tomat əlavə edirəm içərisində və əlavə etdikdən sonra bir də yumurta bir ədəd əlavə edirəm və məndə quyruq yox idi, yəni, amma sizdə varsa biraz quyruq əlavə edə bilərsiniz. Və bu şəkildə əlavə etdikdən sonra əlimizlə yaxşıca yoğurmağa başlayıb. Soğanlarımız qızarana qədər biz bunu əlimizlə yaxşıcanı yoğuruq. Mənim əvvəlki videomda küftənin bişirilməsi var. Orada quyruqla etmişəm arkadaşlar küftəni. Və bu isə biraz başqa gördü, belə deyərdim. Və buna biraz azıcıq əslində tamat tökəcəm. Amma istəyərdim ki, Bakı çiftəsi bişirəm sizə. Bakı çiftəsi tamatsız olur arkadaşlar. Amma mən birazcık tamat əlavə edəcəm bunu. Çünki tamatsız yeməyin dadı yəni o qədər də biz də evdə tamat tökməyəndə yemək yəni yiyin belə deyərdim da. Əslində, Bakı çiftəsi çox gözəl olur. Bunu da nəzərinizə çatdırın. Tamatsız olsa da çox qəşəng olur, nanə filan tökülür, çox qəşəng olur. Amma mən də elə eləyə bilməyəcəm, bizə tamatla yeyilir çünki. O yüzdən elə edə bilmədiyim üçün biraz fərqli formada edəcəm. Amma bu şəkildə etdim. Bu şəkildə etdikdən sonra arkadaşlar əlimizlə götürürük çüftələri. Amma biraz da içərisində əlavə edək ki, bəlkə olsun.
Arkadaşlar biraz un əlavə etdim haradasa. Bəlkə olması üçün bunu etdim əslində. Biraz bəlkə olsa daha yaxşı olur məncə. Haradasa bir yemək qaşığı qədər. İzləyicilər bilə altına yaz, əziz və dəyərli izləyicilərim, sonuna qədər izləsəniz videomu, təbii ki də necə etdiyimi sonuna qədər izləsəniz görə biləcəksiniz. Mən biraz içərisində onu əlavə etdim ki, biraz daha bərk və gözəl olsun deyə. İndi çox adam içərisində onu əlavə etmir. Etsəz də ola, etməsəz də fərq etməz. Mən əlavə etdim. Sonra arkadaşlar bu formada yumurlayacaq və əlində düzəldəcək. İçərisində bir yemək qaşığı qədər. Tamam. İnanın ki, bu şəkildə də çox gözəl alınmaq istəyirəm. Çəkən kitləm belə ki, həmdə başa gətirmişəm. Sizləsini çox istəyirəm ki, vaxt istəyirəm. Amma tamqsız tutamadığımdan başa gətirmişəm. Tamqsız olur və manələ olur. İndi biraz çox gözəl olurdu. Haradasa bir yemək qaşığı qədər də içərisində. Qatı olması üçün o əlavə etdim ki, yeməyim biraz qatı olsun. Yəni, arkadaşlar, bu şəkildə olduqdan sonra indi bu şəkildə onun artıq həll elədiyim içərisində indi suyunu əlavə edəcəm. Əslində, həmin olsaydı Arkadaşlar, burada çiftələrimi düzəltmişəm şəkildə. İndi bunu götürəcəm. Onu da düzəldəcəm. Bir əlində kamyon tutduğum üçün bu şəkildə hələlik yəni düzəldirəm. Üçdən biraz olsun burada. Yaxşı olmalı. Və üçdən biraz başqa cür etmək istəyirəm ki, arkadaşlar, görsünlər. Sizdə ona da batırıb qoya bilərdim. Bu şəkildə gördüyünüz kimi içini tökmüşəm və indi ağzını qapağını örtürəm və gözləyəm ki, çiftələr biraz öz sosunda sotələnsin. Küftələrim bir azacıq sotələndi. Mən indi qazanın ağzını açıram və gördüm ki, çiftələrin digər bir üzündən digər üzünə çevirəcəm. Çevirişdən sonra yandan ıslanan suyunu əlavə etdim. İçərisində qatıq əlavə edəcəm. Və içərisində qatıq əlavə edəcəm arkadaşlar. Çiftəmsə biraz pişirmək üçün ağzın qapağını örtüb və ağzın qapağını da qoyuq. Kartoflarımı soymuşam. Arkadaşlar, indi yumru yeməyim içərisində atacaq. Bu arada yeməyim də qaynayır. Görürsünüz, kartoflarımı da bir içərisində atacaq yeməyimi.
qatdım. Və kartoflar da içərisində bişirmişdim. Ətin bişəndə kartofdan da bişir. Yeməyimiz ağzı, bol, biraz sanki burada daşla çiftdən çox su tədədim. Amma olsun yəni. Təklikçim qatacaq. Çox gözəl anlar belə olanlar arkadaşlar. İstəsəniz dəyəkdə də çiftdənizi qızardıq. Daha sonra yəni qoya biləz. Bu şəkildə arkadaşlar gördüyünüz kimi. Baxın. Bu şəkildə. İnşallah pişsin. Altında və ağzın qapağını örtürük. Arkadaşlar. Və hadasa 25 dəqiqə. Yarım saat nəzərdə tutun. Hazırdır yarım saatda. Kartoflu ətdə. Hamısı pişirəşdi və hazır olacaqdır. Artıq yeməyimiz hazırdır. Gördüyünüz gibi bu şəkildə. Cüftəcüklə alınıb. Biraz boş qabım balacadır. Sıx-sıx qoymuşam. O yüzden bu şəkildə görsənir. Amma dadı özü süper idi. Və siz də bu şəkildə çox, yəni, susuz, amma dadlı çiftə əldə etmək istəyirsinizsə, o zaman kanalıma abunə olub, bəyənib və bütün bildirişləri açmanız kifayətdir. Bu mənim üçün çox önəmlidir. Çalışın, çiftəcikləri çox yaxşı olanı saxlamayın, çünki yana bilər, bunda deyim, hadisə kökləri qovulmanız lazımdır. Və belə kanalıma abunə olub, bəyənib və zil tonu basırsanız, bütün bildirişlərdə onu basırsanız, gələn bildirişlərdən anında xəbərdə alacaqsınız. Və siz də elə nuş edin və nuş olsun deyirəm.